Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları. Devizi Azərbaycanı tanıyaq və tanıdaq olan Mən Azərbaycanlıya Milli Bilik yarışması efirdədir. Yarışmamızın ikinci Respublika Çempionatı davam edir və bugün yarışma sırası Zaqatalı gənclərindir. Qədim diyarımızın intellektualları, Bugün bilik meydanımızda Azərbaycanı necə tanıdıqlarını nümayiş etdirəcəklər. Görürəm ki, bütün iştirakçılarımız həvəsli və qələbə əzmlidirlər. Belə olan halda isə bizə bütün yarışma iştirakçılarımıza yalnız uğurlar və şans arzulamaq qalır. Hörmətli intellektuallarımız, sizi çox gözlətmək niyyətim yoxdur. Odur ki, gəlin tanışlığa keçək və sizinlə tanış olaq. Beləliklə, tanışlıq! Məhəmməd Məmmədov Ruslan Dadayev Ümid Əliyev Hacı Məhəmməd Mahmudov İmran Qurbanov Əli Əliyev Tariyel Cəfərov Mahir Şabanov Ziya Talıbov və Səyyad Yusifli Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təbii ki, təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk.
Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Təşəkkürlərimiz bu qədər. İndi isə əziz intellektuallarımız, yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm sizə. Yarışmamız bildiyiniz kimi 3 turdan ibarətdir: seçim, oyun və final turlarından. Və oyun zamanı mən hər turun şərtləri haqqında sizə məlumat verəcəm. Təbii ki, amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirəcəm. Vaxt getdi deyəcəm. Studiyada zil səs səslənir. Və bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanacaq. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa, gəlin keçək seçim sualına. Bugünkü yarışmamızda seçim turlarımızın bütün sualları Zaqatala rayonuna aid olan suallardır. Ona görə sizin üçün çətin olmamalıdır məncə. Sual belədir. Zaqatala şəhərinin şimalında Böyük Qafqaz dağlarının canıb ətəklərində yerləşən bu kəndin ərazisindən Bəkməz və Zilban çayları axır. Ərazisində Gülüstan turist bazası və 17-ci əsrə aid kəndlə eyni adlı məscid və 16-cı əsrə aid Cüngöz qala yerləşən bu qədim kənd hansıdır? Vaxt getdi. Ümid Əliyev. Ümid, buyurun cavabınız. Cavabım Car kəndi. Car kəndi. Bəli, bu Car kəndidir, düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Ümid Əliyevdir. Ümid, buyurun. Ümid, xoş gördük. Sağ olun. Uğurlar sizə arzulayırıq. Çox sağ olun. Və gəlin ilk öncə özünüz haqqında tamaşaçılarımıza məlumat verin. Mən Ümid Əliyev, Zaqatala rayonu Əliyabad qəsəbəsində anadan olmuşam. Azərbaycan Dövlət Neft və Sənaye Universitetin Kimya Mühəndisliyi Fakültəsində oxuyuram. Bu qədər. Qısa və konkret. Aha. Əlavə heç nə demək istəmirsinizsə? Xeyr, oyuna keçək. Oyuna keçək. Ümid, biz oyun turundayıq. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz və hər mövzuda 3 sual var. Düşünməyə sizə 20 saniyə vaxt veriləcək və çətinlik çəkəndə siz zala müraciət edə bilərsiniz, kömək ola bilərsiniz zaldan 2 dəfə. Belə, şərtlər aydındırsa, keçə mövzu seçimdə. Coğrafiya. Coğrafiya. Ümid coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Coğrafiyadan birinci sual, sual belədir. Planetimizdə ondan 800-dən çoxdur. Onun isə 300-dən çoxu Azərbaycandadır. Söhbət nədən gedir? Vaxt getdi. Planetimizdə ondan 800-dən çoxdur. Amma onun 300-ü isə 300-dən çoxdur. Vaxt bitdi. Buyurun, Ümid. Cavabınız? Palçıq vulkanları. Palçıq vulkanları. Tamamilə doğrudur. Bəli, Palçıq vulkanları. Növbəti sual. Hansı iqtisadi coğrafiya rayonun ərazisi 27 metrdən başlamış, 4466 metrə qədər davam edir? Vaxt getsin? Getsin. Vaxt getdi. Buyurun. Köməkdən istifadə etmək. Köməkdən istifadə etmək istəyirsiniz. Buyurun. Zalda bilən varsa, hansı iqtisadi coğrafi rayonun ərazisi 27 metrdən başlamış, 4466 metrə qədər davam edir? Murad Ağazadə, Azərbaycan Respublikası Prezidenti yanında Dövlət Tarixçi Akademiyası Hüquqşünaslıq İxtisası 1-ci kurs. Mənim fikrimcə bu, Qubaq Açmaz iqtisadi coğrafi rayonudur. Qubaq Açmaz, belə bir cavab səsləndi. Razılaşaq. Qəbul edirsiniz. Bəli. Qubaq Açmazdır, bəli.
Belə, Ümid, bir köməyiniz getdi və coğrafiyadan üçüncü sual. Tərtər və Həkəri çayları bu yayladan başlayır. Söhbət hansı yayladan gedir? Vaxt getdi. Hansı yayladan söhbət gedir? Tərtər və Həkəri çayları. Ümid, buyurun. Cavab variantım yoxdur. Cavab variantınız yoxdur, amma köməyiniz var. Mən auditoriyanın köməyindən istifadə edirəm. Auditoriyanın köməyindən istifadə eləmək istəyirsiniz. Buyurun. Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyası Hüquqşünaslıq İxtisası 1-ci kurs Zəminə Həsənli. Mənim fikrimcə bu Qarabağ vulkan yaylasıdır. Belə. Qarabağ vulkanik yaylası söylənildi. Qəbul edirsiniz? Qəbul edirəm. Siz Sənaye Üniversitetində oxuyursunuz, Bəli. Keçmiş Azi. Hmm. Əslində, bunu bilməlisiniz ki, bu çaylar Qarabağ vulkanik yaylasından başlayır. Bəli. Ümid, təbrik edirəm sizi. Çox sağ olun. Köməkləriniz qalmadı. Bilirəm. Və coğrafiyanı bitirdiniz. Və növbəti mövzuya keçid almalıyıq. Bu hansı mövzu olacaq? Ümumi olsun. Ümid ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Ümumi mövzu. Bilirsiniz, çox maraqlı mövzudur, maraqlı sualları var sizin dünya görüşünüzə aid. Və sual belədir. Aktyor Anatoli Falkoviç, Azərbaycanın xalq artisti, İokio Baba rolunu hansı Azərbaycan filmində canlandırıb? Vaxt getdi. Vaxt bitdi. İokio baba. Bu obraz nəsə deyir sizə? Deyir. Hansı filmdəndir? Sehirli xalat. İokio baba orada kim idi? Uşaqları keçmişə və gələcəyə aparan. Sehirbaz idi. Bəli, sehirbaz. Bəli. Anatoli Falkoviç İokio baba rolunu Sehirli xalat filmində canlandırıb. Bəli. Səməd Vurun adına Dövlət Rus Dram Teatrının aktoru idi. Və növbəti sual. 4-cü əsrdə Marlar ölkəsi adlanan ərazi indi haradır? Vaxt getsin, yoxsa? Getməz. Buyurun. Naxçıvan. Tamamilə doğrudur, Naxçıvan. Və üçüncü sual. Tofiq Bəhramov hansı ildə keçirilən futbol üzrə dünya çempionatının final oyununda yan xətt hakim vəzifəsini icra etmişdi? Vaxt getdi. Bu məşhur faktı bilirsiniz də İngiltərə və Almanya arasında olan oyun və orada deyirlər ki, mübahisəli bir, bugünə qədər də mübahisəli bir Almanlar Tofiq Bəhramova deyirlər. Amma İngiliz kraliçası Tofiq Bəhramova qızıl sik hədiyə elədi. Buyurun cavabınız. Cavabım 1998. 1998-ci ildə Tofiq Bəhramov deməli, futbol üzrə dünya çempionatının final oyununda yan xətt hakimi vəzifəsini icra etmişdi. Bəli. Qəbul edirəm cavabınızı. Siz futbolla maraqlanırsınız? Bəli, maraqlanırım. Maraqlanırsınız. Cavabınızı deyin, sonra sizə bir fakt deyəcəm. Cavabınız? Cavabım, dəyişdirə bilərəm. Bilərsiniz. Kimsə yerdən sizə kömək elədi, siz dəyişdiniz. Aa, neçənci ildə bəs? Məncə daha əvvəl olduğunu düşünürəm. Daha əvvəl olduğunu. Hı-hı. 1994. 1994. Qəbul edin cavabınızı. Qəbul edin. Qəbul etdim. Deməli, dediniz ki, futbolla maraqlanırsınız. Aha. Deyilənə görə, futbol İngiltərədə yaranıb. Bəli. Yəni, profesionaldan futboldan danışırıq təbii ki.
İndi futbolun vətəni İngiltərə sayılır, hesab olunur. Amma ingilislər cəmi bir dəfə dünya çempionu olublar. O da Tofiq Bəhramovun o qərarı nəticəsində, sayəsində. Bu maç 1910-u düz dediniz, 1900, yəni 20-ci əsrdə baş verib. 1966-cı ildə baş verib. Təəssüf. Səhvdir cavabınız. 94-də, 98-də bu baş verməyib. 66-cı ildə baş verib. Ümid. Çox təəssüf. Amma üzülməyin, oyundur, yarışma da uğurlar siz arzu edirik. Çox sağ olun, buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim durumuza. Sual belədir. Bu meydan Zaqatala əhalisinin sevimli istirahət yeridir. El arasında Qala Düzü Pilləkənləri adlanan və 1946-cı ildə inşa edilən bu meydan hansıdır? Vaxt getdi. Səyyad Yusifli. Səyyad, buyurun. Dədə Qorqud meydanı. Bəli, bu Dədə Qorqud meydanıdır, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Səyyad Yusiflidir. Səyyad, buyurun. Səyyad, buyurun. Xoş gördük. Çox sağ olun. Uğurlar sizə. Təşəkkür edirəm. Və gəlin, siz bir dəfə bizim yarışmamızda iştirakçı olmuşsunuz, amma yenə çox vaxt keçdi üstündən, tamaşaçılarımızın yadlarından çıxmışsınız. Yəqin ki, bir də zəhmət olmasa özünüz haqqında məlumat verin. Mən Yusifli Səyyad, 2000-ci ildə Zaqatala rayonunda anadan olmuşam. 2006-cı ildə Zaqatala şəhər Şixəli Qurbanov adında 3 nömrəli tam orta məktəbə daxil olmuşam. 2017-ci ildə həmin məktəb bitirərək 3-cü ixtisas qrupu üzrə imtahanlarda 690 bal toplamışam və Azərbaycan Respublikası Prezidenti Ana Dövlət İdarəçilik Akademiyasının hüquqşünaslıq ixtisasında təhsil alıram. Birinci kurs tələbəsiyəm. Maraqlarıma gəldikdə isə bədii əsər oxumağı xoşlayıram və futbol azarkeşəm. Chelsea klubunun fanatıyam. Çalışıram ki, oyunları qaçırmayım. Chelsea klubunun oyunlarını canlı izləyirsiniz, yoxsa televizor? Yox, Londonda olma imkanı olmur. Televizorda olmur. Hələ işləmirsiniz, hüquqşünas deyilsiniz yəqin. Bəli, bəli. Amma 3 kursdan sonra arzu edirik ki, siz Londona gedib Chelsea-nin oyununa canlı şəkildə izləyəsiniz. Çox sağ olun. Səyyad, oyun turumuzun qaydaları ilə tanırsınız. 5 mövzumuz var. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Səyyad tarix və etnografiyanı seçdi və biz Səyyadla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Bakı şəhəri ilk dəfə hansı dövlətin paytaxtı olub? Vaxt getsin. Getsin. Vaxt getdi. Vaxt saxla, Şirvanşahlar dövləti. Saxladıq, vaxtı saxladıq. Buyurun. Şirvanşahlar dövləti. Şirvanşahlar dövlətinin paytaxtı olub. Tamamilə doğrudur. Növbəti sual. 18-ci əsrin sonlarında ərazisi 8 mahala bölünən və ərazisində Padar, Alpoğut, Göynük kimi mahallar olan xanlıq hansı idi? Şəki xanlığı. Düzdür. Və üçüncü sual. Ağqoyunlularla Osmanlılar arasında 1461-ci ilin 15 avqustunda bağlanan sülh müqaviləsi hansı idi? Yassı kəmər müqaviləsi. Düzdür. Tarix mövzunu sürətlə keçdi. Səyyad və mövzunu dəyişməliyik. Dil və ədəbiyyat mövzusu. Dil və ədəbiyyat. Səyyad dil və ədəbiyyatı seçdi və biz Səyyadla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Qurtdan qorxan qoyun saxlamaz cümləsində mübtəda nə ilə ifadə olunur? Feili sifət tərkibi. Feili sifət tərkibi ilə. Tamamilə doğrudur. Növbəti sual. Kök sözü omonimlik xüsusiyyəti daşıyaraq hansı nitq hissələrinə aid olur? İsim və sifət. Tamamilə doğrudur. Və üçüncü sual, bu bizdə ədəbiyyat sualı olur. Eynül Mizan, Əsrarül Mələküt Elmi əsərlərinin müəllifi kimdir? Abbas Qulu Ağa Bakıxanov. Abbas Qulu Ağa Bakıxanovdur, düzdür.
tarixdən də daha sürətlə keçdik və dil və ədəbiyyatdan sürətlə suallara cavab verdiniz. Və üçüncü mövzu? Ümumi mövzu. Ümumi. Sizin iki köməyiniz də var, Səyyad. Bəli. Yəqin ki, lazım olacaq. Səyyad ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Olimpiya oyunlarında iki dəfə qızıl medalı İnna Rıskal hansı komanda idman növü üzrə qazanıb? Vaxt getdi. Olimpiya oyunlarında komanda növü, yəni o tək qazanma, komandanın təkibində qazanır. İnna Rıskal hansı komandanın tərkibində olub, hansı idman növü üzrə? Buyurun. Köməkdən istifadə eləmək istəyirsiniz. Köməkdən istifadə eləmək istəyirsiniz. Kim gəlsin? Buyurun, xanım. Şöylə Nuri, Azərbaycan Respublikası Prezident Yanında Dövlət Dairəçilik Akademiyası Yüksünaslıq 1-ci kurs. Mən fikrimcə bu voleyboldur. Şöylə xanım deyir ki, bu voleyboldur. Qəbul edək. Qəbul edək. İnna Rıskal, mən dedim, komanda şəklində qazanıb, yəni tək qazanmayıb və bu idman növü voleyboldur, bəli. 19-cu əsrin sonunda Üsuli Cədid adlanan məktəbləri Şuşada kim təşkil etmişdir? Mirzə Möhsün Nəvvab. Necə? Mirzə Möhsün Nəvvab. Mir Möhsün Nəvvab. Mir Möhsün Nəvvab. Tamamilə doğrudur. Və üçüncü sual. O da həm də 9-cu sualdır. Diqqətli olun, tarixi sualdır. Sual belədir. Birinci Dünya Müharibəsi zamanı cəbhələrdə həyat yoldaşı ilə birlikdə olmuş və ilk Azərbaycanlı şəfqət bacısı kimi fəaliyyət göstərmiş həmyerlimiz kimdir? Vaxt getdi. Vaxtı bitdi, Səyyad. Var cavabınız? Adı yadımda, Leyladır adı. Soy adı yadımda, ona görə kömək götürmək istəyirəm. Ona görə kömək götürmək istəyirəm. Siz 9-cu sualdır, onsuz da finala keçsəz, o kömək finalda lazım olmayacaq sizə. Zəminə gəlsin, zəhmət olmasın. Buyurun. Kim? Zəminə gəlsin. Zəminə gəlsin, zəminə. Zəminə Həsənli, Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyası Hüquqşünaslıq İxtisası 1-ci kurs. Mənim fikrimcə cavab Nigar Şıxlinskayadır. Zəminə xanımın fikrincə, bu Nigar Şıxlinskayadır. Soyadı Şıxlinskayadır, adı səhv yadımda qaldı. Nigar Şıxlinskayadır. İndi, Leyla Şıxlinskaya Respublikanın xalq artistidir. Kino aktrisasıdır. Gülçərər rolunu oynayıb. Deməli, qəbul etdiniz. Bəli, elədim. Söhbət General Əli Ağa Şıxlinskinin həyat yoldaşı Nigar xanım Şıxlinskayadan gedir. Düzdür. Və Səyyad, təbrik edirəm sizi, finaldasınız. Buyurun. Finalda sizə uğurlar arzulayırıq. Çox sağ olun. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Zaqatalı rayonu hansı vadidə, ovalıqda yerləşir? Vaxt getdi. Hacı Məhəmməd Mahmudov. Buyurun. Mənim fikrimcə bu Qanıq Əyriçay vadisidir. Qanıq Əyriçay dediniz. Və bu düzgün cavabdır. Əziz tamaşaçılar, beləliklə növbəti iştirakçımız Hacı Məhəmməd Mahmudovdur. Buyurun. Hacı Məhəmməd, xoş gördük. Uğurlar arzulayırıq sizə və özünüz haqqında tamaşaçılarımıza məlumat verin. Mən Hacı Məhəmməd Mahmudov, Zaqatalı rayon Yuxarı Çardaqlar kəndində anadan olmuşam. Deməli, həmin kəndin məktəbində bitirmişəm 2017-ci ildə. Və Azərbaycan Dövlət İqtisad Universitetinin
İqtisadiyyat Fakültəsi Sənayenin Təşkili və İdarə Olması ixtisasında təhsilini davam etdirir. Boş vaxtlarınız olursa, nə ilə məşğulsunuz, hansı maraqlarınız var? Normalda qrup uşaqlarıyla futbol oynayırıq və otaq yoldaşlarımla gəzməyə çıxırım. Belə. Aydın, belə, maraqlı maraqlarınız var. Siz kirayda qalırsınız, yoxsa yataqxanada? Kirayda. Kirayda. O da bir insanın həyatında maraqlı bir dövrdür. Hər şey özünüz, yəni, həll edirsiniz. Sizin yəqin bölüşdürürsünüz də öhdəliklərinizi? Bəli, yeməyi sizin üzərinizdən düşən nədir? Yeməyi bişirirəm. Yeməyi bişirirsiniz, aha. Yaxşı bişirə bilirsiniz yeməyi, yoxsa? Məcburən öyrənirəm. Aydın, Hacı Məhməd, oyun turun bəyx qaydalarından tanışsınız, 5 mövzumuz var. Buyurun, seçə bilərsiniz. Coğrafiya. Coğrafiya. Hacı Məhməd coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Və coğrafiyadan birinci sual. Kür və Araz çayları Azərbaycana bərəkət, həyat gətirir. Buna görə də xalq arasında Kür çayına ana kür deyilir. Bəs Araz çayı üçün hansı ifadə işlədilir? Vaxt getdi. Araz çayı üçün hansı ifadə işlədilir? Düzü birinci dəfədir bununla qarşılaşıram. Auditoriyada kömək istəyir. Auditoriyadan kömək istəyirsiniz. Kim? Adını bilmirəm. Adını bilmirəm. Buyurun xanım. Şöylə Nuri, Azərbaycan Respublikası Prezidenti Yəni Dövlət İdarəçilik Akademiyası Yüksünaslıq 1-ci kurs. Mənim fikrimcə bu Xan Araz. Necə? Xan Araz. Xan Araz. Şöylə xanım deyir ki, Xan Araz. Belə bir ifadə işlədilir. Qəbul edirsiniz. Siz dediniz, Hacı Məhməd, ki, birinci dəfə deyişdirirsiniz. Yəni, daha əvvəl qarşılaşmamışam belə bir şey. Bu ifadə mahnılarda, şehirlərdə də var. Amma şöylə xanım, deyəsən, birinci dəfə eşitmir. Çünki bu düzgün cavabdır. Bəli, Xan Araz. Təşəkkür edirik. Və növbəti sual. Murovdağ zirvəsi hansı təbii vilayətdə yerləşir? Vaxt getsin. Vaxt getsin? Vaxt getdi. Vaxt bitdi, buyurun. Kiçik Qafqaz təbii vilayəti. Kiçik Qafqaz deyirsiniz. Düzdür. Və üçüncü sual. Bu mineral su yatağı Culfa şəhərindən 8 km şimal-şərqdə, eyni adlı dağın ətəyində dəniz səviyyəsindən 800-900 metr hündürlükdədir. 5 bulaq və 32 kəşfiyyat quyusundan ibarətdir. Suyu karbon qazlı, mərgümüşlü olan bu mineral su yatağı hansıdır? Vaxt getsin. Getsin. Vaxt getdi. Culfa şəhərində 8 kilometr şimal şərqdə. Vaxt bitdi. İstifadə edək. Kömə götürürsünüz. Bəli. Bilən var? Auditoriyadan bilən yox. Gördüyünüz kimi, deyəsən, yoxdur. Cavabım Sirab və Badamlıdır. Ancaq eyni adlı Sirab adında dağ olduğunu bilmirəm. Badamlı dağı var? Səhv eləmirəm, sizə eşitmişəm. Ancaq Badamlı olaraq da eşitirəm. Badamlı. Qəbul edəyim cavabınızı? Bəli. Elədim. Hacı Məhəmməd, şəxsən mən Badamlı dağı haqqında heç bir məlumatım yoxdur. Siz dediniz ki, eşitmişsiniz ki, belə bir bu adda dağ var, amma mən eşitməmişəm. Mən eşitməmişəm. Bu isə Darı dağı idi. Darı dağ. Təəssüf. Darı dağ. Bax, belə bir sual.
Hacı Məhəmməd. Təəssüf, təəssüf. Zaldan da kömək istədiniz, amma zalda da bilən yox idi. Olur, olur. Üzülməyin, sizə uğurlar arzu edirik. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Etimologiyaya görə Zaqatala rayonunun adı hansı düzün adına uyğun yaranmışdı? Vaxt getdi. Ziya Talıbov. Ziya, buyurun. Saq düzü. Fikrimcə Saq düzü. Say tayfalarının adına uyğun, bəzi mənbələrdə Zaqatala, Saq düzü. Bəli. Əziz tamaşaçılar, növbəti iştirakçımız Ziya Talıbovdur. Ziya, buyurun. Ziya, xoş gördük. Sağ olun. Uğurlar arzu edirik sizə. Hazırsınız mı oyun turumuza? Hazıram. Elə isə tamaşaçılarımıza özünüz haqqında məlumat verin. Mən Talıbov Ziya, 1999-cu il Zaqatala şəhərindən anadan olmuşam. 2017-ci ildə Dövlət İmtihan Mərkəzinin qəbul imtihanında 588 bal toplayaraq Bakı Dövlət Universitetinin Sosial Elmlər Psixologiya Fakültəsinin Sosial İş ixtisasına qəbul olmuşam. Hal-hazırda da ali təhsilimi davam etdirirəm. Çox maraqlı ixtisasınız var. Siz ali təhsil ocağını bitirəndən sonra siz hansı peşənin sahibi olacaqsınız? İnşallah o zaman göstərəcək. Əslində, sosioloq olacaqsınız. Yəqin, sosiologiyanın olmalısınız, amma indi bilinmir. Bu işlərdə də sizə uğurlar arzulayırıq və gəlin keçir mövzu seçiminə. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Ziya dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Nazim məktub yazdı cümləsində cümlə üzvlərinin ardıcıllığı necədir? Vaxt getdi. Hən getsin. Müftada tamamlıq xəbər. Deməli, müftada tamamlıq xəbər. Və xəbər. Düzdür. Növbəti sual. Başqa sözü hansı nitq hissələrinə aid sözdür? Vaxt getdi. Vaxt saxlayaq. 100%. Saxlasaq da indi sizin deyilən cavabınızı biz qəbul eləməliyik. Kömək istəyəcəm. Kömək istəyəcəksiniz, olsun. Kömək, bu elə sualdır ki, bütün auditoriyamız sizə kömək eləməyə hazırdır. Kim? Oğlan. Məhəmməd Səfərov, Bakı Dövlət Universiteti, Sosial İlmlər və Psixologiya Fakültəsi. Mənim fikrimcə bu, qoşma və sifətdir. Qoşma və sifətdir. Belə bir versiya söylənildi. Qəbul edirəm. Qəbul edirsiniz. Başqa, necə? Bir də başqa qoşmadır. Sifət və qoşma. Düzdür. Heyif ki, bir köməyiniz getdi. Və üçüncü suala keçək dil və ədəbiyyatdan. Bir ahi məzlumanə, işdə bir divanədən bir xatirə və Hübuti Adəm əsərlərini Hüseyn Cavid hansı janrda yazmışdı? Vaxt getdi. Bu əsərlərin janrı hansıdır? Vaxt bitdi Ziya və sizin cavabınız, versiyalarınız. Köməkdən istifadə edirəm. Köməkdən istifadə eləmək istəyirsiniz? Məhəmməd Səfərov, Bakı Dövlət Universiteti, Sosial İlmə və Psixologiya Fakültəsi, 1-ci kurs. Mənim fikrimcə bu poema janrıdır. Məhəmməd deyir ki, bu poemadır. Qəbul edirəm. Qəbul edirsiniz. Bu əsərlər poema janrında yazılıb, bəli. 2. Köməyiniz getdi və... Tarix və dil ədəbiyyat mövzusu da bitdi. Və növbəti mövzuya keçməliyik. Tarix və etnografiya. Tarix və etnografiya.
Ziya tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Bu şəhər Aqbatana şəhəri ilə Araz çayı arasında müasir Miandop şəhərindən bir qədər şərqdə yerləşirdi. Şəhərin adının Mada dilindəki xəzinə sözündən əmələ gəldiyi güman edilir. Zərdüştliyin əsas məbədlərindən birinin, Böyük Od məbədinin yerləşdiyi bu şəhər hansı idi? Vaxt getdi. Vaxt saxlayıram. Saxladıq. Məncə bu Qazaka idi. Qazaka və ya Qanzaka, Atropaten dövlətinin paytaxtı, bəli. Növbəti sual. 19-cu əsrin əvvəllərində Şəki, Şirvan, Qarabağ və Lənkəran əyalətlərinin daxil olduğu müsəlman əyalətləri rəisliyinin mərkəzi hansı şəhər idi? Vaxt getsin. Vaxt getsin. Saxlayaq vaxtı. Soruşdum da, getsin vaxtı. Saxladıq. Mənim fikrimcə bu Şamaxıdır. Şamaxı? Şamaxı. Qəbul edirəm cavabınızı? Qəbul edirəm. Elədim. Çox inamlısınız, Ziya. Gərək qoyadınız, vaxt getsin. Bir az düşünəydiniz, çünki bu Şuşadır. Ay, ba. Şuşa. Çox təəssüf. Tələsmək lazım deyil. Uğurlar sizə. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Zaqatala rayonunun avtomobil seriya nömrəsi neçədir? Vaxt getdi. Mahir Şabanov. Mahir, buyurun. 62. 62. Bəli, 62-dir, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Mahir Şabanovdur. Mahir, buyurun. Mahir, xoş gördük. Uğurlar arzulayırıq sizə və buyurun özünüz haqqında məlumat. Adım Mahir Şabanovdur. 2000-ci ildə Zaqatala rayonundan doğulmuşam. Bakı Dövlət Universitetinin Beynəlxalq Münasibətlər və İqtisadiyyat Fakültəsinin menecment ixtisasını təhsil alıram. Mahir, 5 mövzumuz var, yəni oyun turumuzun şərtləri ilə tanışsınız. Buyurun, seçə bilərsiniz. Coğrafiya. Coğrafiya. Mahir coğrafiyanı seçdi və biz Mahirlə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Təbii landşaftların ən mühüm mühafizə formalarından biri olan bu ərazilərdə qoruq və yasaqlıqdan fərqli olaraq müəyyən olunmuş zonalarda insanların gəzintisinə, istirahətinə icazə verilir. Belə ərazilər necə adlanır? Cavabim, Milli Park. Necə? Milli Park. Milli Parklar, tamamilə doğrudur. Növbəti sual. Burada Meşəsu müalicə xanası fəaliyyət göstərir. Əhalinin 25%-i şəhərdə yaşayır. Təbii artım orta respublika göstəricisindən yüksəkdir. Haqqında danışdığımız bu iqtisadi coğrafi rayon hansıdır? Vaxt getdi. Meşəsu müalicə xanası fəaliyyət göstərir. Əhalinin 25%-i şəhərdə yaşayır. Təbii artım orta respublika göstəricisindən Kömək istəyə bilərsiniz, haqqınızdır. Bilən varsa? Şöylə Nuri, Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyası Yuxuşnaslıq 1-ci kurs. Mənim fikrimcə bu, Lənkəran Astara. Şöylə xanım, deyir ki, bu Lənkəran Astara fiziki coğrafi, iqtisadi coğrafi rayondur. Qəbul edirsiniz. Şöylə xanım, təşəkkürlər sizə. Bu Lənkəran Astara iqtisadi coğrafi rayondur. Bəli. Şöylə xanım da bizim qalibimiz olub, deyəsən. Yəni, bizim qalibimiz sizə bugünkü yarışmamızda kömək eləyir. Hündürlüyü 3318 metr olan Qoca Dağ zirvəsi hansı silsilədə yerləşir? Vaxt getdi.
Qocadağ zirvəsi hansı silsilədə yerləşir? Qocadağ zirvəsi hansı silsilədə yerləşir? Bir köməyiniz də var. İstifadə edəcək. İstifadə eləyək. Qocadağ zirvəsi 3318 metr hündürlüyü olan Qocadağ zirvəsi hansı silsilədə yerləşir? Zəminə Həsənli, Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçi Akademiyası Hüquqşünaslıq İxtisası 1-ci kurs. Mənim fikrimcə bu Şahdağ silsiləsidir. Zəminə xanım deyir ki, bu Şahdağ silsiləsidir. Başqa çarəm yoxdur. Başqa çarəmiz yoxdur. Çarəniz var əslində. Yəni özünüz də cavab verə bilərdiniz. Amma zala müraciət elədiniz və Şahdağ silsiləsi deyildi və bu cavabı da qəbul elədiniz. Və bu Şahdağ silsiləsidir, bəli. Kömək söhbəti bitdi, köməkləriniz qalmadı. Və coğrafiyanı da bitirdiniz və biz keçməliyik növbəti mövzuya. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Mahir tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Mahir, 1751-ci ildə Şahbulaq qalası hansı xan tərəfindən tikdirilmişdi? Vaxt getdi. Köməyiniz yoxdur, özünüz cavab verməlisiniz. Ona görə diqqətli olun və buyurun, cavabınız 1751-ci ildə Şahbulaq qalası hansı xan hakimiyyətdə olub ki, Şahbulaq qalasını tikdirib? Buyurun, Mahir. Yadıma düşmədi. Marağınız, maraqlarınız haqqında məlumat vermədiniz. Vaxt uzatmaqdır, deyəsən, marağınız. Yox. Bəs, cavabınız? İbrahim Xəlil xan ağlıma gəlir. İbrahim Xəlil xan. Yəni, səhvdir. Qəbul edeyim cavabını? Qəbul edeyim. Qəbul edeyim, qəbul etdim. Cavabınız səhvdir. Bu, Pənah Əli xanı idi. Təəssüf. Mahir, çox təəssüf. Uğurlar sizə, çox sağ olun, təşəkkür edirəm, buyurun. Hörmətli tamaşaçılar, beləliklə bir finalçımızla biz keçid alırıq final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir intellektualımız var və mən finalçımızı final turuna dəvət edirəm. Buyurun, Səyyad Yusifli. Səyyad, siz finaldasınız. Təbrik edirik sizi və final turumuzu uğurlar arzulayırıq. Final turumuzun qaydaları belədir. Mən sizə final sualını səsləndirəcəm. Vaxt verəcəm 20 saniyə və sonra sizdən cavab istəyəcəm. Monitorda sualınız görsənməyəcək, ona görə diqqətlə mənə qulaq asın. Bu sual görüntülü sualdır. Görüntülü sual. Nəsə xoşunuza gəlmədi. Yox. Niyə? Film olacaq çox kimi. Bəli, gəlin izləyək. Düşüncü sahəsində nə qədər Əhməd Əliyev var, hamısını gidişdirib göndərin yanıma təhdili. Bura bax, bura bax! Uzun danışma ha! Yoldaş Mərdan zadənin əmridir! Qurtardı! Belə, Səyyad, milli kinomuzla aranız necədir? Tam yaxşı sayılmaz. Tam yaxşı sayılmaz. İzlədiyiniz fragment hansı filmindədir? Əhməd Hardadır. Əhməd Hardadır filmindədir. Amma sual ondan ibarət deyil. Təxmin eləmişdim.
Fragmentdə olan obrazı ifa edən unudulmaz aktyorumuz? Bilmem adam. Fragmentdə olan obrazı ifa edən unudulmaz aktyorumuz Lütfəli Abdullayevdir. Bəs onu bu filmdə canlandırdığı obrazın adı nədir? Vaxt getdi. Vaxt bitdi, Səyyad. Cavabınız? Həsən. Həsən. Səhvdir cavabınız. Bilirəm. Bilirsinizsə, başqa bir. Sadəcə demək, yəni bilmirsinizsə, sadəcə demək olar da ki, bilmirəm. Aparatda yoldaş Zülümovdur. Hə. Zülümov. Bu şəxs 1919-cu il mart ayının 22-sində Qazax rayonunda anadan olmuşdu. 1934-cü ildə Qazaxdakı pedaqoji texnikuma daxil olmuşdu. 1937-ci ildə böyük rus şairi Aleksandr Puşkinin ölümünün 100 illiyi münasibəti ilə texnikumda böyük bir tədbir keçirilmişdi. Bu tədbirə Azərbaycanın məşhur şairi Səməd Vurğun da qatılmışdı. Səməd Vurğunun çıxışı, oxuduğu şeirlər bu şəxsin həyatında unudulmaz izlər buraxmışdı. Tədbirdən sonra o Səməd Vurğunla görüşmüş və təhsilini davam etdirmək üçün etdiyi tərəddüdlərə bu görüşlə son qoymuşdu. Qəti qərarı gələrək təhsil almaq üçün Bakıya getmiş, 1937-ci ildə Dövlət Pedagoji İnstitutunun ədəbiyyat fakültəsinə daxil olmuşdu. Tələbəli illərində o Səməd Vurğunun və aşıq ədəbiyyatının təsiri ilə şeirlər yazmışdı. 38-ci ilin noyabr ayında onun ədəbiyyat qəzetində Quşlar adlı ilk şeiri dərc olunmuşdu. İlk nəsr əsəri, Həkimin Nağılı hekayəsi isə 1947-ci ildə İnqilab və Mədəniyyət jurnalında işıq üzü görmüşdü. Daha çox nəsr əsərləri, romanları ilə məşhur olan bu ədib kimdir? Vaxt getsin. Getməsin. Buyurun. Bu, Azərbaycan nəslinin şah əsərlərindən biri olan Dəli Kür romanı müəllifi İsmail Şıxlıdır. İsmail Şıxlı. Mən intriqanı çox saxlamayacağım, Səyyad. Bu, İsmail Şıxlıdır. Bəli. Və həqiqətən də onun Dəli Kür romanı da Azərbaycan romançılığında çox böyük əsərlərdən, uşaq əsərlərdən biridir. Təbrik edirəm, siz bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Səyyə təbrik edirəm sizin hədiyələriniz. Mən Azərbaycanlıyım, Milli Birlik Yarışmasının qalibi. Bu diplomu Gənclər və İdman Nazirliyinin hədiyəsidir. Bu isə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi notebookdur. Və sizin ürək sözləriniz, buyurun. İlk başda mən valideynlərimə buradan qucaq dolusu salam göndərirəm. Onlar səbirsizliklə gözləyirlər ki, mən verilişin qalibi olacağım ya yox. Onların ikisini də öpürəm, bağırma basıram, atamı, anamı. Qardaşını da yaddan çıxarmam təbii ki. Bundan əlavə, məktəbimizin direktoruna mən xüsusi salam göndərmək istəyirəm. Təşəkkür edirəm Elmə müəlliməyə. Və bir də bugün gəlib mənə kömək eləyən dostlarının yadından çıxarmaq istəyirəm. Təşəkkür edirəm hamısına. Çox sağ olsunlar. Çox sağ olun. Biz də sizi təbrik edirik və qarşıdakı oyunlarda görüşərik. Təbrik edirəm. Çox sağ olun. Buyurun. Bugünkü yarışmamızın da sonuna gəlib çatdı, hörmətli tamaşaçılarımız. Yeni faktlar, yeni məlumatlar öyrəndik. Bildiklərimizi təkrarladıq, unutduqlarımızı xatırlatdıq. Gənclərimizin həyəcanını onlarla birlikdə yaşadıq. Birlik həyatda ən vacib amillərdən biridir. Gözəl bir məsələmiz də var. El bir olsa, dağ oynadar yerindən. Azərbaycan xalqı, Azərbaycan gəncliyi həmişə birlikdə olmalıdır. Olmalıdır ki, doğma vətənimizin bayrağı həmişə yüksəklərdə dalğalansın. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə hələlik.